Qiymətli şey, qiyməti yondadır ki, gizlində qala. Gizlində qala. Allah qadına hicabı vacib eləməklə qadının qiymətini göstərir. O bir alim qadına dedi ki, daha doğrusu qadın alimə dedi ki, mən bağlamıram, mən belə özümü rahat hiss eləyirəm, belə filan. O alim başa saldı ki, axı Allah insanı qiymətli, şərafətli yaradı, məxsusən xanım, qadın, onun qiyməti tamam ayrıdır, çox-çox ucadır, elə ucadır ki, Allah buyurub cənnət ananın, ana da qadın, qadının ayaqlarının altındadır. Yəni, qadın, sən cənnətdən də ucasan ki, cənnət kimi o gözəllikdə bir aləm sənin ayağının altındadır. Yəni, bu nə deməkdir? Qadın barəsində Həzrət Peyğəmbər buyurur bu cümləni. Yaxşı, dedi o, elə onu çatmırdı bu alimin alimana sözləri, gördü o, hər ən öz dili var da. Dedi, sumkunda, çantonda qırqızıl var, dedi, hə. Dedi, çıxart qoy bura, çıxart qoy ortalığa. Dedi ki, axı yo, onu qiymətlidir, onu qoya bilmərəm. Dedi, sən qırqızıl ki, qiymətlidir, onu aşkara çıxartmırsan, ha? Niyə hər şeydən qiymətin çox olan özvü bu cür çıxartırsan aşkara? O ona deyirdi ki, alimə, gərək ürəyin təmiz ola. Hicab bağlamaqla deyir. Alim görür ki, kişi cəmaata dərsi mən keçirəm. Buna da indi gəlin mənə dərs keçir. Deyirəm buna hicab vacibdir, qiymi və diqqət eləməlisən, olmaz, açıq, saçıq, bu bizim heç milli mentalitetimizdə yoxdur, o ki qalmışdı dinimizdə, belə filan. Gördü yox, bu elə deyir ki, nə cür giyinirsən giyin, əsas odur qəlbin təmiz ola. Dedi, çantondan çıxart tök günən bura, dedi, niyə məcbur elədi onu? Dedi, niyə? Dedi, axı götürərlər. Dedi, sənin cəmaatın nə işin var? Əsas odur qəlbin təmiz olsun, çıxart tök bura. Görsən, sən deyirsən ki, qəlbin təmiz olsun, amma sənə qarşı qəlbi natəmizlər var axı. Qəlbi natəmizlərdən gərək qoruyasan da özü. Şeyx Ənsari tələbələrinə dedi ki, evdən çölə çıxanda düyməni elə bağlamayın ki, səhv olsun, cəmaat baxıb gülsün, onda cəmaatı günaha salarsınız. Bir var insanın özünün günaha düşməsi, bir də var kiminsə günaha düşməsinə səbəb olması. Hər ikisi günahdır. Mən düşmürəm ki, şərait yaradırsam başqası düşür. Üzr istirəm, məclis düzəldir, içki məclisi. Mən içmirəm ki, şərait yaradırsam başqası içir. Fərqi var, o bundan da bətər. O bundan da bətər. Yəni, harama vasit olmaq, haramı qəbul eləməkdən də dəhşətlidir. Günahı daha ağırdır. İnsan bəzən öz nəntiqində elə başa düşür ki, yox, günah ondadır ki, mən bunu eləsəm. Amma şərait yaratsın ki, başqası eləsin, fərqi yoxdur. Salih Peyğəmbərin dəvəsini öldürən bir nəfər idi. Amma neçə nəfər də ona şərait yaratmışdı. Şərait yaradanların barəsində Allah buyurur ki, Salih Peyğəmbərin dəvəsini öldürdülər. Amma bir nəfər öldürmüşdü. Niyə cəm gətirir? O birisilər də buna zəmin yaratmışdılar. Buna şərait yaratmışdılar. Ona görə, əgər biri gedir oğurluğa, biri də o tərəfdən şərait yaradır ona. Cinayəti açanda hər ikisini açırlar. Mən eləməmişəm. Eləməmsən, şərait yaratmışsan. Cəhənnəm şərait də birdən yaratmasın, amma gedənin qabağın almasın. Gedənin qabağın almasın. Sən də elə cinayətkar sayılırsan. Qabağın almaq heç nə, biləndə ki, bu oğurluq eləyir, xəbər verməmisən, gizlətmisən bunu, o da cinayət sayılır. Hələ bu insanın dövlət qanununda var. Niyə Allahın qanununda olmasın? Ona görə də fərq eləməz. Günah eləmək, günaha şərait yaratmaq, günaha zəmin yaratmaq, günaha razılıq vermək, nə bilim, günahı görüb susmaq, səsini çıxartmamaq, hamısı bərabər.